Mənim müraciətimdən sonra Naxçıvandan gəlibdir. Buyurun studiyaya. Səni axtarıramın ikinci böyük araşdırması. Zövq alıram işimdən, dostlar. Mənim işim budur. Bir jurnalist olaraq o qədər sevirəm ki, bu araşdırmalar. Zəhmət olmasa, mikrofon. İbrahim bəy. Buyurun. Mənim sevdiyim Naxçıvandan xoş gəlmişsiniz. Sağ olun. Naxçıvan cəmaatı bir-birinə çox bağlıdır. Elə. Çox gözəl adət-ənənələr. Mən o gün danışdım ha burada. Mən onlardan nəyi öyrəndim? Bayramlarda qardaşlar hamısı yığılar ata ocağına. Ailə hamısı yığılar ata ocağına. Mən orada oxuduğum o 3-4 il ki var, o 3-4 dili ömrümün ən gözəl illəri hesab edə bilərəm. Çünki mən o insanlardan sevgi, məhəbbət, mərhəmət, gözəllik, ailə və dəyərlərə daha sıx bağlılıq bunları öyrəndim. İndi mənim üçün çox maraqlıdır, ay İbrahim. Yox, tamamdır. Belə bir bölgədən olan siz, qardaşınız Yusifi, niyə axtarmırsınız? Necə onu axtarmırsınız? Axtarmırıq, burada nə gəzirik? Oh, bağışlayın, çox istəyirəm sizdən. Birincisi, biz axtaranda biz... Mikrofon oynatmayın. Biz axtaranda o vaxtı nə sizin televiziya var idi, doğru, nə belə doğru telefon var idi, nə... Nə axtarış proqramı olaraq... Doğru, çox əla, möhtəşəm. Atam diqqətinizə axtarı çatdırım ki, 13-cü ildəyik. Bilirəm də, atam 10 il əvvəl də Simuzər xanım sizin qardaşınızın həyat yoldaşı mənə müraciət edib. Bəli, müraciət edib, bilirik. Amma siz yox. Biz Naxçıvanda idi. Naxçıvana bəlkə milyon dəfə gələm, indi gələ bilmirəm. Hər həftə sonu mən Naxçıvanda idim. Yox, fərqi nədir ki? Mən Naxçıvana addımımı qoyurdum, ha. Bazarda, küçədə, orada, hamı yaxınlaşır, xoş gedəm xanım, filan yerdə axtarışım var. Yazır, Naxçıvan cəmaatı məni özününkü bilir, dərdini də mənə deyir, sərini də mənə deyir. İnanın mənə ki, evimin ünvanını tapıb öz axtarışı üçün mənim sarayda mən yaşayanda evimə gələn insanlar var idi. İndi siz məni nə yaxşı tapmamışsınız İbrahim ki? Simuzər bizi böyüdən, düzdür, gəlinimiz olub, amma o bizi böyüdüb. Simuzər bizim üçün həm onun anadır, həm də bacıdır. Gəlin olaraq biz onu görmürük. Sizə indi bir onun məlumat verim, hiç sizin xəbəriniz bizim... yox idi ki, Simuzər bizə müraciət eləyəndə. Yox, anamla danışıb, anam xahiş eləyib, müraciət eləyib də. Zəminə kimdir? Zəminə bizim kəndin kətlidir, eyni kətlidir, qonşu idi. Sizcə qardaşınız həyatdadır? Məncə, bəli, mən o qardaşı tanıyıram, mən elə bilirəm həyatda olur. Ha, Bakıya gəlibdir, Bakıda gizlənibdir. Siz bu qədər... Bəcə Rusiya gedib, bəcə bir Türkiyəyə gedib, valla bir söz onu münəccim deyiləm ki, mən nəsə deyim, amma elə... Kimdir Zəminə? Ürəyim qorxmur, mən elə bilirəm o həyatda. 4 il nişanlı qalıb bu adam. Hər dəfə gələndə 10 gün qalıb toyuna, 15 gün qalıb toyuna və bu adam kəndi tərk edir, gəlir və qaçır. Niyə? Yox, yox, hələ məlumat kim verib bilmirəm, valla. Yusifdən ən son sizə məktub gəlib ki, məni axtarmayın. Yalan söhbətdir. Onu bax, mən bu... Xalqın qarşısında deyirəm, əgər hələ bir şey varsa, Zəminə kimdir? Amma tüpüsü mənim. Zəminə kimdir? Bizim kətlidir. Qardaşınızla nə əlaqəsi? Bir-birlərini sevirdilər, amma bir-birlərinə çatmadılar. Bir dəqiqə. Sevə-sevə başqa bir qızla nişanlanmışdın mı? Əvvəl sevirdi, amma sonra bilmirəm, valla. Yəqin ki, sonra sevməyib ki, gəldi başqası ilə nişanlanmışdı. Çox maraqlıdır. Sevdiyi qızı birdən-birə sevməyibdim.
O birden bire deyəndə o mən böyük qardaş idim, o gəlib demirdi ki, mən kimisə sevirəm ya sevmirəm. İbrahim. Amma o nişanı da neçə özü. Neçə yaşınız var? 52 yaşım var. 52 yaşım. Bax, gəlin belə eləyək. Mən Yusiflə bağlı bir araşdırma aparmışam. Sizə də az çox bəzi xəbərlərim var. Məni dərəyə, dağa, təpəyə, bildiklərim də var, ha, amma açıqlamıram da. Mən adətən xoşlayıram ki, siz özünüz danışasınız mənə. Yox, danışım da. Mən də deyirəm ki, mən yetimi dağa, dərəyə salma. Qardaş, yanındayam, təpələrdən, dərələrdən, dağlardan. Əslində gedərəm, bu qədər insanın işi olmasa. Həqiqətən də, bax, bu tamaşaçılar da, bax, belə, inanın mənə ki, bəzən mən yemək yeməyə zaman tapıram. İstərsiz buna inanın, istərsiz inanmayın, amma mən bunu zevqlə işimi görürəm. Gördünüz, bayaq dedim, mən bir araşdırmacıyam, mən enerji alıram, eşq, sevgi, bu işdən onu alıram. Yəni, bunu sənə görə demirəm. Məni də deyirəm, dəriyə, dağa, təpiyə salma, digər işlərim var. Mənimlə qəşəng-qəşəng. Gəl bərabər, birlikdə bu işə açaq. Aha, Yusif, zəminə ilə nə əlaqəsi var idi? Yusifin nə? Sevgi, eşq yaşayırdılar, bir-birini istəyirdilər, düzdür? İndi bir dəqiqə zir istəyirəm. Bax, mən zəminə, mən eşdiyimi deyim. Bir-birlərini sevirdilər. Bilmirdin qa evinizdə nə var? Bir-birini sevirdilər, neyiniblər. İndi zəminə gedib ailə qurub. Mən durum bu cəmatın içində, bu millətin içində onun ailəsi var, uşağı var. Mən burada onun barəsində nəsə nə deyim ki? Hə, indi birinci zəminə adında yüzlərlə qadın var. Biz o zəminənin nə şəklini göstərdik burada, nə dədəsinin adını dedik, nə də soyadını dedik. Baxa bilsin, məgər bütün kənd bilmirdi ki, Yusif zəminəni istəyir. İlk dəfə oldu. Yox, bilsə başqa, indi o ailə qurub, onun uşağı var. Ailə qurub Allah xoşbəxt eləsin. Birini 100-i istəyər, 101-cisi ala bilər. Mən nəsə onun barəsində danışmağa haqqım yoxdur axı. Yusif evdən çıxan günü zəminə haradaydı? Bizdə idi, qardaşım cildə idi. Qardaşım cildə idi. Bildim ki, Yusif Bakıya gəlir. Onu deyəmərim, oğlum. Yusif nişanlı oğlan idi, başqa qızla nişanlı idi. Zəminə sizin evdə nə gəzirdi? Zəminən uşağı oldu, uşağı var idi, dedilər. Sonra söz-söhbət gəzdi ki, ailəsi deyib ki, öldürəcək. Onu da atanlar. Kimi öldürəcək? Zəminəni. Niyə? Ki, uşağı var, uşağa görə. Yusifdən? Hə. Yusifdən uşağı dünyaya gətirdi, yoxsa yox? Gətirdi, gətirdi. Hanı uşaq? Rəhmətə get, bölüb. Uşaq xəstə idi, nə idi, bilmirəm. Nə xəstəsi idi? Bilmirəm, oğlu uşaq. Neçə gün doğulduqdan neçə gün sonra öldü? Bilmirəm, 40-ı çıxmışdı, çıxmamışdı. Hə, uşaq da sizdə idi də, sizlə mənə. Qardaşım gildə idi. Qardaşım gildə idi. Bunları danışın da, görürsən, mən deyirəm, istəyirəm özüm danışasan da. İstəmirəm də, o barədə danışan var. Yox, yox, danış, danış. Sənin qardaşından önəmli nə var bu həyatda? Heç nə. Hə, nəysə, deməli, zəminə uşaq dünyaya gətirir, uşaq dünyaya gətirərkən sizin evdə idi. Bəli, qardaşım. Yusifin də nişanlısı var idi. Var idi. Nişanlı bilirdi ki, zəminənin uşağı oldu Yusifdən. Bilirdi, necə bilirdi? Yusif həmən günü evi kimin yasıydı sizdə? Qardaşımın yasıydı. Qardaşının yasıydı. Üçünü verdi. Üçünü, üçünü. Üçünü verdi. Yusif getməli deyildi Bakıya. O evdə nə baş verdi ki, Yusif evi tərk elədi? Onu valla mən deyəmərəm. Bəlkə zəminə ilə nəsə danışıb evdən çıxıb, ya zəminiyə görə, uşağa görə çıxıb, onu deyəmərim, bilmirəm, ondan xəbərim yoxdur. İbrahim kişi, yəni deməyim odur ki, mən Naxçıvanı gözəl tanıyıram sizin qədər, özümü Qarabağ, mən Azərbaycanlıyam o heç, amma Qarabağda doğulmuşam, əmin ol ki, tüxdələşməm, o deyir, rəndə, o rəndələnməyim Naxçıvana aiddir. Bugün bizim bir çox adət ənənə mənim evimdə. Naxçıvanın adət ənənəsidir. Uşaqlığım, yeni yetməliyim orada keçdi. Orada formalaşdı xoş gedəm Hidayət qızı. Mən bilirəm ki, Naxçıvanda bir qız o vaxt, indi bilmirəm,
qeyri-qanuni uşaq dünyaya gətirərdisə, bu çox ciddi problem idi özdə harda kənddə. Siz zəminəni evinizə gətirmişdiniz. Bəli. Qəbul etmirdi ailə, düzdür? Yusif başqa qıza nişanlıydı, düzdür? Düzdür. Birdən-birə Yusif qardaşının üçündə Bakıya qayıtmayacağı halda Bakıya qayıdır. Onun arxasınca kim gəlir Bakıya? Yox, onun arxasınca heç kim gəlməyib. Mən siz də, yox. Də, necə? Zəminə Bakıya gəlir? Yox, yox. Yalan, neçə gün sonra Bakıya gəlir? Yalan söhbətdir. Qardaşım itəndən sonra zəminə çıxıb. Nə vaxt? Neçə gün sonra? Yoxdur ki. Necə? Deyirəm, dəqiq məlumatım yoxdur. Neçə gün sonra Zəminə sizin, yaxşı, neçə ay sonra sizin evi tərk elədi? Simuzər xanım, Zəminə neçə gün sonra o evi tərk elədi? Bəs o günləri niyə səsini? Sən dedin, ay, Simuzər xanım, bə deyirəm, mən yetimi dəriyə daşa salım, Allah eləməsin, atam anam sağdır. Sən dedin, Zəminəni tanıyırsan, mən də dedim, bəli. Ondan sonra mən sual vermədin ki, mən də cavab verəm. Yaxşı. Zəminə, hə də gərək mən, kəlbətin. Aha. Suallar gözləyir. Simuzər xanım, bəli, neçə müddət yanınızda qaldı Zəminə? Zəminə gələndə hamilə idi. 6-7 aylı hamilə idi. Uşağı oldu. Yoldaşım rəhmətə getdi. Qardaşı gəldi Bakıda, Bakıda idi. Gəldi, 3-cü günü çıxdı getdi. Evdə nə söz-söhbət oldu, heç nə olmadı. Uşaq da qalırdı, Zəminə də qalırdı. Sonra 1-2 aydan sonra uşaq xəstə uşaq idi. Öldü, ondan sonra Zəminə öz-özlüyündə dedi ki, çıxıb gedirəm. Hara? Çıxıb getdi, hara? Qardaşın arvadı apardı mı, özü getdi mi? Nailə kimdir? Nailə qardaşın arvadıdır, çıxıb getdi, ondan sonra ta... Hara, bilmədi. Harada yaşayırdılar? Ölkətdə yaşayırdı. Hara, Bakıya gəlmədilər mi? Bilmirəm, gəldi mi, gəlmədi mi? Bunlar bizdən uzaq. Mən deyim ki, gəldilər. Bakıya gəlib. Gedən bizdən çıxandan sonra qardaşı Bakıya gəldi. Ancaq mən kəlbətin rolu oynayıram. Bir çox insanlar, gərək mən deyəm. Siz özünüz deyin də. Deməli, gəldilər Bakıya. Gəliblər. Bizdən çıxa, qardaşım cildən çıxandan sonra Bakıya gəlib. Yaxşı, bu aydın bu məsələni həll elədik. İndi gəl o məktub məsələsinə keçək. Məktub yalan söhbətdir. Yusif nə vaxt itkin düşdüyünü bildiniz? Nə vaxt itkin düşüb? 95-in oktyabrın 2-sində xəbər bizə çatdı ki, Yusif yoxdur. Necə? 95-in oktyabrın 2-si xəbər bizə çatdı ki, Yusif yoxdur. Oktyabrın neçəsi? 2-si, 2-si. Sual verirəm. Zəminə və qardaşı, qardaşı, arvadı nə vaxt gəlmişdi Bakıya? Onu bilmirəm, valla bilmirəm. Oktyabrın ikisindən əvvəl yoxsa? Mən eşitmişdim gəlib, amma bilmirəm. Onu bilmirəm. Yaxşı. Başladınız axtarmağa? Atam gəldi. Atanız gəldi axtarmağa? Bacım Bakıda qalırdı. O xəbər göndərmişdi. O bacın haradadır indi? İndi Krasnodardadır. Krasnodardır. Hə. Xəbər göndərmişdi. Çox maraqlıdır. Bəlkə 100 dəfə Krasnodara getmişəm. Azərbaycanlıların hamısı da Rusiyanın və ya başqa bir ölkənin hansı şəhərinə daxil oldumsa, dərhal gəlib mənimlə görüşüb, dərdləri, problemləri varsa deyirdilər. Çox maraqlıdır ki, Krasnodarda bacı mənə yaxınlaşmır, Yusifin bacısı. Yaxşı, gəlirsiniz, axtarırsınız və... Atam gəldi, 2 aya kimi qalıb Bakıda, axtardı. Bəlkə... O məktubu bacın yox eləyib. Kim? Bacın. Bəlkə atanızı və bacınızı qorxudublar. Yox, mümkün yox. Elə şey ola bilməz. Ola bilməz. Kim sizi təhdid edib? Heç kim. Heç kim. Yəni, mümkünü də yoxdur ki, bizi təhdid edib. Məktubda yazılır ki, mənə axtarmayın. Yaxşı, məktub yazılıbsa... Deyək ki, ailəsinə yazıb göndərməlidir, elə deyək. Atasına. Atasına, anasına, qardaşına. Atasına. Aha. Bu da mümkünü yoxdur, axı, gəlməyib. Elə bir məktub gəlməyib. Məktubu kim yoxa çıxarır? Bilmirik, axı. Deyirim, məktubdan xəbərimiz yoxdur. Mən sizə deyirəm ki, o məktub gəlib. Aha, sübut elə budur. Deyək ki, məktub gəlib. Mən sizə sübutumdur da fikrimi deyirəm. Görürsünüz, neçə şəkildə Gəlib. Hələ məktub gəlməyib. Gəlib. Gəlibsə, aydınlaşdırdı.
Ben müraciət eləmişik ki, bunu aydınlaşdırırız da. Siz mənə müraciət etməmişsiniz. Mənə Simuzər xanım müraciət edib və mən də onun müraciəti əsasında 10 ildir gedən bir araşdırmadır bu. 10 ildən sonra da gəlmişsinizsə, deməli, bir şeylər var ki, gəlmişsiniz. Boş-boşuna gəlib oturmamışsınız burada və mən də deyirəm ki, o məktub boş-boşuna gəlib. Yusif bir məktub yazır. Məni axtarmayın. Yusif mi yazır, Yusifə mi yazdırırlar? Onu deyə bilmərəm.